Flamingo Palazzo, asil yeni yıl şovsu təqdim edir. En sevilen ifaçlar, eğlenceler, oyunlar, hediyeler, sürprizler ve ulduzlar. Şebnem Tovuzlu, Samir Piriyev, Sema Denizi biri de mən. Revan Qarayev, Nurlan Təhməzli, Nigar Şabanova, Pervin Lətifov, Ülviyə Namazova. Heç yerdə görünməmiş atəş və şanlıq. Və səhərə qədər rəqs. Və gecənin aparıcısı mən, Aytəkin Mərdanova. Sizə ən yaxşı yeni il gecəsi vəd edirik. Gəlin yeni ili birgə qarşılayaq.